Salam, Kanal 3-ün efirində xəbərlərə baxırsınız. Bugün saat 11 radələrində bir qrup məcburi köçkün Yasamar rayonu Abbas Mirzə Şərifzadə küçəsində magistral yolu bağlayıb, aksiya keçiriblər. Onlar əraziyə Qaçqın Komun sədri Rövşən Rızayev və 1-ci vitse-prezident Mehriban Əliyevanın gəlməsini tələb ediblər. Bugün saat 11:00 radələrində bir qrup məcburi köçkün Yasamar rayonu Abbas Mirzə Şərifzadə küçəsində magistral yolu bağlayıb. Əraziyə Qaçqın Komun nümayəndəsinin gəlməsinə baxmayaraq, məcbur köçkünlər Əraziyə Qaçqın Komun sədri Rövşən Rızayev və 1-ci vitse-prezident Mehriban Əliyevanın gəlməsini tələb ediblər. Ərazidə peşə fəaliyyətinin yerinə yetirən Kanal 13-ün əməkdaşı Fərid İmran Yasamar rayonu 28-ci polis bölməsinin əməkdaşları tərəfindən saxlanılaraq polis bölməsinə aparılıb. Kanal 13-ün əməkdaşı Fərid İmranın hazırladığı reportaj polislər tərəfindən silinib. Qanunsuz olaraq saxlanıldıqdan bir saat sonra sərbəst buraxılıb. Bir saata yaxın davam edən aksiya polis müdaxiləsi ilə dağıdılıb. Həmin yalan binadan bir neçə il öncə yanmışdı bu bina. Hələ bina yox, hələ 5 binanın 5-i. Nə deyirlər sizə? Bizə deyirlər ki, mayanı köçürdəcəyik. Bəs indi qərarların əli kim deyib sizə? Azərbaycanın hava yollarının xanım işçisi sərnişinin xarici pasportunun surətini Facebookda paylaşaraq təhqir edib. Azalın Nazilə Muradova adlı işçisinin bu hərəkəti birmənalı qarşılanmayıb. Sosial şəbəkə istifadəçiləri Azal işçilərinin şəxsi məlumatları açıq şəkildə sosial şəbəkələrdə paylaşmalarını pisləyib. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin əməkdaşı Nazilə Muradovanın sosial şəbəkələrdə etdiyi paylaşım cəmiyyətdə rezonans doğurub və bununla əlaqədar olaraq aviaşirkət tərəfindən dərhal daxili araşdırma aparılıb. Araşdırmanın yekunlarına əsasən məlum olub ki, Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin əməkdaşı Nazilə Muradova və digər iki əməkdaş sərnişinin şəxsi məlumatlarını paylaşaraq ciddi səhvə yol verib. Azal hər üç əməkdaşı işdən azad edib. Aviaşirkət sərnişinlərdən və Azərbaycan cəmiyyətindən üzr istəyib. Bu məsələ ilə bağlı sərnişinlərimizdən və cəmiyyətimizdən üzr istəyirik sözü gedən məsələni ictimailəşdirdiyinə və haqlı mövqe nümayiş etdirdiyinə görə cəmiyyətimizə dərin təşəkkürümüzü bildiririk deyə Azalı mətbuat xidməti bildirib. Xatırladaq ki, Azalın sabiq əməkdaşları transgenderlərin məlumatını yaymışdı. Nazilə Muradova adlı şəxs
özünü Azalın əməkdaşı kimi təqdim edərək Facebook hesabında transgender şəxsə məxsus pasportun şəklini paylaşmışdı. Prezident İlham Əliyev Azərbaycan Xalq Cümhuriyyətinin şərəfinə paytaxtın İstiqlaliyyət küçəsində ucaldılmış abidəni Respublika günü münasibəti ilə ziyarət edib. Abidənin ətrafında fəxri qaravul dəstəsi düzülüb. Dövlət başçısı abidənin önünə əklil qoyub. Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Xatırladaq ki, sabah 28 mayda Respublika günü qeyd ediləcək. Rusiyada həbs olunaraq mayın 28-də Azərbaycana deportasiya olunması gözlənilən jurnalist Fuad Abbasova görə deputat Araz Əlizadə və Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu üz-üzə gəlib və bir-birlərini sərt tənqid ediblər. Azərbaycan Sosial Demokrat Partiyasının sədri deputat Araz Əlizadə mətbuatda Azərbaycana deportasiya ediləcəyi gözlənilən jurnalist Fuad Abbasovla bağlı qalmaqallı müsahibə verib. Partiya sədri jurnalistin Azərbaycana heç bir dəxli olmadığını və onun Türkiyə vətəndaşı olduğunu bildirib. Araz Əlizadə, Fuad Abbasovun ölkəmizə deportasiya olunacağı təqdirdə bunun Polad Bülbüloğlunun xidməti olacağını qeyd edərək, səfirlə bağlı bəzi iddialar səsləndirib. Stat. Yəqin ki, bu Poladın xidmətidir. Onu Rusiya telekanallarının tokşolarına bizim səfirimiz Polad soxmuşdu. Rusiya televiziyaları Polada müraciət etmişdilər ki, bizim verilişlərdə erməni politoloqlar çox olsa da, azərbaycanlılar yoxdur. Xahiş edirik ki, azərbaycanlı politoloqları bizə təqdim edəsiniz. Polad Bülbüloğlu isə onlara belə təqdimat vermişdi ki, rus dilli Azərbaycan politoloqları yoxdur, amma Türkiyə vətəndaşı olan Azərbaycan əsilli politoloq var. Onu göndərmişdi. Olmazdı ki, Türkiyə vətəndaşı Fuad Abbasova verilən pulları versinlər bizim rus dilli politoloqlara və o verilişlərə göndərsinlər. Rusiyalı deputatlar Milli Məclisdə olanda mən Kalaşnikovdan soruşdum ki, niyə sizin tokşolarda azərbaycanlı politoloqlar yoxdur? O da cavab verdi ki, səfiriniz bizə rəsmi cavabında rus dilli Azərbaycan politoloqlarının olmadığını bildirib. Statın sonu. Səfirin deputata cavabı gecikməyib. Polad Bülbüloğlu jurnalist Fuad Abbasovun Rusiyada yayımlanan tokşolarda onun müdaxiləsi və iştirakı ilə bağlı mətbuatda yayılan fikirlərə kəskin reaksiya verib. Stat. Mən heç kimi harasa soxmuram. Rusiya televiziyaları mənə müraciət etmişdilər ki, bizim verilişlərdə erməni politoloqlar çox olsa da, azərbaycanlılar yoxdur. Bu səbəbdən də biz həmin tokşolarda iştirak üçün politoloqlar təqdim etməli olduq. Polad Bülbüloğlu digər iddialara da münasibət bildirib. O deyib ki, Fuad Abbasov Azərbaycan vətəndaşıdır. Jurnalist reportyor Səxavət Məmməd həbs edilib. Ağdam rayon məhkəməsi onun haqqında 10 sutka həbs qərarı verib. Jurnalist reportyor Səxavət Məmmədov həbs edilib. Ağdam rayon məhkəməsi onun haqqında 30 sutka həbs qərarı qəbul edib. Səxavət Məmmədov Azərbaycan Silahlı Qüvvələrinin baş qərargah rəisi general polkovnik Nəcməddin Sadıqovun pensiya yaşına gəldiyi barədə yazılar yazmışdı. Ehtimal edilir ki, jurnalisti məhz bu yazılara görə həbs ediblər. Keşikçi Dağ Manastır kompleksi yaxınlığında yol tikintisi Gürcüstan və Azərbaycan sərhədində gərginliyin yenidən artmasına səbəb olub. Gürcü fəalları məbədlərdən birinə yaxın yerdə Azərbaycan tərəfində ağır texnikanı işləməsinə etiraz ediblər. Bugün Bakıda Azərbaycan və Gürcüstan arasında dövlət sərhədinin delimitasiyası üzrə komissiyanın 2 günlük iclası başa çatıb. Gürcüstanda əmindirlər ki, Azərbaycan tərəfi Keşikçi Dağ kompleksi məbədlərinə yol çəkmək niyyətindədir. Azərbaycanda Keşikçi Dağ Xristian Qafqaz Albaniyasının mirası kimi dövlət tarixi mədəni qoruğu hesab edirlər. Və belə bir məqamda 28 mayda Azərbaycanda 1-ci Respublikanın yaradılmasının bayram edilməsi günündə qoruqda avtorallinin keçirilməsi nəzərdə tutulub. Eyni zamanda Güc Birlikdədir hərəkatının lideri David Katsarava Gürcüstan əhalisinin 28 mayda manastırın Gürcüstan tərəfində toplaşmağa çağırıb. Bir gün əvvəl isə Xarici İşlər Naziri David Zalkalyani ictimaiyyəti sərhədin delimitasiyası üzrə işçi komissiyanın nəticələrini gözləməyə çağırmışdı. Stat.
informasiya komissiya çərçivəsində yenidən yoxlanılır. Bir daha hamını emosional bəyanatlardan çəkinməyə çağırmaq istəyirəm. Əgər kimsə düşünürsə ki, komissiya bizim dövlət maraqlarımızı nəzərə almayaraq qərar qəbul edəcək, çox səhv edilər. Biz dövlət maraqlarımızdan və bizi bağlayan strateji münasibətlərdən çıxış edəcəyik. Statın sonu. Bugünə çatdıracaqlarımız bu qədər əziz tamaşaçılar. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.